Salam, Bakı şəhəri Xətai rayonu 55 nömrəli tam orta məktəbin tarix müəllimi Ülviyə İsmailova. Yeni dövlətin yarandığını elan etmək dövlət qurmağın birinci mərhələsidir. Dövlətin strukturunu, milli ordunu yaratmaq, dövlətin xarici və daxili siyasət xəttini müəyyənləşdirmək dövlət quruculuğunun ən çətin vəzifələrindən biridir. 20-ci əsrin əvvəlində Şimali Azərbaycan mürəkkəb siyasi proseslərin içərisində idi və bu proseslərin həm inkişaf etdirici, həm də maneə yaradıcı tərəfləri var idi. Bəs Azərbaycan Xalq Cümhuriyyətinin dövlət quruculuğu tədbirləri nədən ibarət idi? Bugünkü dərsimizdə Azərbaycan Xalq Cümhuriyyəti dövründə dövlət quruculuğu tədbirləri ilə tanış olacaq. Azərbaycan Xalq Cümhuriyyəti yarandığı ilk dövrdən etibarən tarixi torpaqlarımıza və milli dəyərlərimizə sahib çıxmağa çalışırdı. Və Azərbaycan Xalq Cümhuriyyəti dövründə Şimali Azərbaycanın ərazisi 97,3 min kvadrat kilometr idi. Bununla yanaşı Gürcüstanla və Ermənistanla olan mübahisəli torpaqlara ərazi iddiaları qaldırılmışdı. Həmin ərazilər də daxil olmaqla dəqiq müəyyənləşmiş ərazi isə 114 min kvadrat kilometr idi və Azərbaycanda əhalinin sayı isə 3,3 milyon nəfərə yaxın idi. Azərbaycan Xalq Cümhuriyyəti parlamentli respublika idi. Qərbi Avropanın demokratik dövlətlərində və ABŞ-da olduğu kimi hakimiyyət bölünürdü. Qanunverici hakimiyyət orqanı kimi parlament yaradılmışdı. İcra edici hakimiyyət hökumətə məxsus idi. O, parlament qarşısında məsuliyyət daşıyırdı. Azərbaycan parlamenti 1918-ci il 7 dekabrda fəaliyyətə başladı. Parlament tək palatalı olub 120 deputatdan ibarət idi. Azərbaycanda yaşayan bütün xalqlar və siyasi partiyalar parlamentdə təmsil olunurdu. Cümhuriyyətin yaradıcısı olan Məmmədəmin Rəsulzadə ilk iclasda bütün deputatlara müraciət edərək bildirdi ki, vətən qayğısını və millət duyğusunu hər şeydən yüksək tutmaq lazımdır. Görkəmli dövlət xadimi Əlimərdan bəy Topçubaşov parlamentin sədri seçildi. Parlament mövcud olduğu müddətdə ölkə həyatının bütün sahələrinə aid yüzlərlə qanun qəbul etdi. 1918-ci il dekabrın 26-sında 3-cü hökumət kabineti təşkil edildi. 3-cü hökumət kabinetinin rəhbəri Fətəli xan Xoyski idi. 4-cü və 5-ci hökumət kabinetlərinin rəhbərləri isə Nəsib bəy Yusif bəyli olmuşdu. Hökumət kabinetləri parlamentin nəzarəti altında fəaliyyət göstərirdi. Milli dövlət quruculuğu sahəsində çox mühüm addımlardan biri türk dilinin Azərbaycanın rəsmi dövlət dili elan edilməsi oldu. Parlamentdə və hökumət idarələrində Azərbaycan türk dili işlənir və rəsmi sənədlərin hamısı bu dildə yazılırdı. Dövlət himninin və dövlət bayrağının qəbul edilməsi önəmli tarixi hadisə idi. Böyük bəstəkarımız Üzeyir Hacıbəylinin vətənpərvər şair Əhməd Cavadın sözlərinə yazdığı milli marş dövlət himni kimi qəbul edildi. Hökumətin 24 iyun 1918-ci il tarixli qərarı ilə üzərində ağ aypara və 8 güşəli ulduz təsviri olan qırmızı bayraq Cümhuriyyətin dövlət bayrağı kimi təsdiq edildi. Lakin 1918-ci il noyabrın 9-unda bu bayraq göy, qırmızı və yaşıl zolaqlardan ibarət yeni dövlət bayrağı ilə əvəz olundu. Müstəqil dövlətimizin başı üzərində dalğalanan bayrağımızın bu üç rəngi türk milli mədəniyyətini, müasir Avropa demokratiyasını və İslam sivilizasiyasını təcəssüm etdirirdi. Cümhuriyyət yarandığı gündən təməl prinsiplərinə sadiq olaraq 1919-cu il avqust ayının 11-də Azərbaycan vətəndaşlığı haqqında qanun qəbul etdi. Qanuna əsasən Azərbaycanda doğulan, yəni valideynləri Azərbaycan ərazisində doğulan, keçmiş Rusiya təbəələri olan, milliyyətindən, dini mənsubiyyətindən asılı olmayaraq Azərbaycan ərazisində yaşayanlar Azərbaycan vətəndaşı hesab olunurdular. Cümhuriyyət türk müsəlman dünyasında ilk dəfə olaraq kişilərlə qadınların hüquq bərabərliyini təmin etdi. Qadınlara seçib-seçilmək hüququ verdi. Maraqlıdır ki, həmin dövrdə Avropa ölkələrinin çoxunda qadınların kişilərlə hüquq bərabərliyi hələ rəsmiləşməmişdi. Milli hökumət tarixi yer adlarının bərpa edilməsi üçün mühüm addımlar atdı. Yelizavetpol yenidən Gəncə, Qaryagin isə Cəbrayıl adlandırıldı. Güclü ordu və donanma yaratmadan dövlət müstəqilliyini təmin etmək mümkün deyildi. Ona görə də hökumət milli ordu quruculuğuna xüsusi diqqət yetirirdi. Cümhuriyyət yarananda cəmi 600 nəfərdən ibarət kiçik hərbi qüvvəsi var idi. Daxili və xarici düşmənlərin çoxluğu şəraitində bu qüvvə ilə istiqlalımızı və ərazi bütövlüyümüzü qorumaq mümkün deyildi. Hökumət Osmanlı dövlətindən hərbi yardım almaqla yanaşı, ləngimədən milli ordunu da yaratmağa başladı. Birinci addım kimi hökumət
1918-ci il iyunun 26-sında Müsəlman Korpusunu Azərbaycan Korpusu adlandırdı. Ölkədə ümumi səfərbərlik elan edildi. Müsəlman etiqadlı vətəndaşlar hərbi qulluğa çağırıldı. 1918-ci il noyabr ayının 1-də Hərbi Nazirlik yaradıldı. Sonrakı ildə isə dövlət büdcəsinin 1/4 hissəsi ordu quruculuğuna ayrıldı. Azərbaycan Xalq Cümhuriyyəti ordusunun Həbib bəy Səlimov, İbrahim ağa Usubov, Həmid bəy Qaytabaşı, Məmməd bəy Sulkeviç, Cavad bəy Şıxlinski kimi istedadlı generalları var idi. Rəsmi mənbələrə görə 1920-ci ilin Bolşevik daşnaq terroru nəticəsində Azərbaycan Milli Ordusunda xidmət edən 12 general, 27 polkovnik, 46 kapitan, 148 praporşik və 266 digər rütbəli hərbi qulluqçu qətlə yetirilmişdi. Hərbi nazir Səməd bəy Mehmandarovun və müavini Əliağa Şıxlinskinin rəhbərliyi ilə milli ordu quruculuğu uğurla aparılırdı. 1920-ci ildə Nizami Azərbaycan ordusunda 40 min əskər və zabit xidmət edirdi. Onların 30 mini piyada, 10 mini atlı qoşun idi. General Səməd bəy Mehmandarov orduda əmirlərin Azərbaycan dilində verilməsi və hərbi təlimin bu dildə aparılması haqqında sərəncam verdi. Hökumət milli ordunun silah-sursatla təmin olunması, hərbi təyyarə, tank, zirehli maşın və hərbi geyim alınması üçün İtaliya ilə müqavilə bağladı. Milli ordunu zabit kadrları ilə təmin etmək üçün Bakıda hərbi məktəb yaradıldı. Yeni yaranmış milli ordu qüvvələri düşmənə qarşı mübarizədə böyük qəhrəmanlıqlar göstərdi. Ordu birlikləri 1919-cu ildə Lənkəran bölgəsini Azərbaycandan ayırmağa çalışan separatçı qüvvələrə böyük zərbə vurdu. General Həbib bəy Səlimovun başçılıq etdiyi qoşun Rus hərbi dəstələrini darmadağın edərək ölkədən qovdu. Bu qələbə münasibəti ilə hərbi nazir Səməd bəy Mehmandarovun əmrində məmnunluqla qeyd edilirdi. Lənkəran qəzası və Muğan doğma Azərbaycana qaytarıldı. 1920-ci ilin mart-aprel aylarında milli ordu hissələri Dağlıq Qarabağda düşmənə qarşı uğurlu hərbi əməliyyat apardı. Əsgəran döyüşündə erməni qiyamçıları və Ermənistanın nizamı ordu hissələri darmadağın edildi. Şuşa qalası tamamilə düşməndən azad edildi. Qarabağ savaşında qazanılan böyük qələbə münasibəti ilə Səməd bəy Mehmandarov əskərlərimizə belə müraciət etdi. Mən Almanya cəbhəsində bir çox savaşlarda olmuşam, lakin sizin kimi qəhrəman əskərlərə nadir hallarda təsadüf etmişəm. Siz qanınızla gənc Azərbaycan ordusunun namusunu qorudunuz. 1919-cu ilin yayında hökumətin səyləri nəticəsində Xəzər hərbi donanması yaradıldı. Bu donanma üçün xaricdən hərbi kater və sualtı qayıqlar alınmağa başlandı. Bu donanma Azərbaycan Cümhuriyyətinin sərhədlərini, yəni dəniz sərhədlərini qoruyurdu. Əziz şagirdlər, bugünkü dərsimizdə biz sizinlə Azərbaycan Xalq Cümhuriyyəti dövründə dövlət quruculuğu tədbirləri ilə tanış olduq. Növbəti dərslərimizi izləməyi unutmayın. Diqqətinizə görə təşəkkür edirəm.